Ucar rayonunun 6 məktəbində əyani təhsil müvəqqəti olaraq dayandırılıb. Gigiyena və Epidemiologiya Mərkəzinin rəyi əsasında rayonun Qazyan 1 saylı, Alpot 2 saylı, Qarabörk, Rəstəcə, Küçəkənd tam orta məktəbləri və Bərgüşat ümumi orta məktəblərində tədris, şagird, müəllim və işçi heyəti arasında COVID-19-a yoluxma faktı aşkarlandığı üçün distant formada davam etdiriləcək. Qeyd edək ki, elə bu səbəbdən bugün Zərdabda 2, Biləsuvarda isə bir məktəb bağlanıb. Test sayının uyğun olaraq az sayda yoluxma olduğu halda bir sinif, yəni distant şəkildə tədris davam etdirilir. Lakin 2 və daha artıq yoluxma halı müşahidə olunduğu halda artıq məktəbdə tədris prosesi distant şəkildə davam etdirilir.